Sessiz payız günü bir tane ağaç. Bir de sen var idin gözümde keder. Ben hardan bileydim ülvi duygular bir anın içinde olacak haber. Dumanı büründü görüş yerimiz. Ne yaman ağırmış son görüş anım. Dağdan böyük oldu derdi serimiz, saklayabilmedik yeden zamanı. Son sözüm dilimden asılı kaldı. Hissimi seninle böyle bilmedim. Ben senin derdinden ölürdüm axı. Niye hasretinden ölə bilmedim? Fələk dərd çilədi ocağımıza. Nahkam sevgimizə hakim olduk. Alıb intisarı qıcağımıza ayrıldıq ömürlük gözümüzdən. Gedirəm, gedirəm, ayağım baxmır sözümə. Geriyə baxmağa cəsarətim yox. Sözlər yaşadım, axıb üzümə. Bəlkə də sevgimdən qəbahətim çox. Bəlkə də sevgimdən qəbahətim çox.